Bu gün bir qrup sakin rayonlardan Bakıya üz tutaraq aksiya keçirib. Sakinlər qeyd edir ki, ümumilikdə Bakı Stil Kompaniya onlara 3 milyon manat ziyan vurub. Sakinlər satdıqları dəmir materialların pulunu ala bilmirlər. Zərər çəkmiş şəxslərin sayı 150-dir. Sakinlər qısa zamanda onların şikayətlərinə baxılmadığı halda kütləvi aksiyalar həyata keçirəcəklərini qeyd edirlər. Bildirək ki, adı çəkən şirkətin səhmlərinin 51% dövlətə məxsusdur. Şikayətimiz odur ki, qardaş, biz 20 ilə yaxındır bu Bakı Stil Kompaniyanı işləyirik. Burada bir söhbət getdi ki, vahid pəncərə altında bir nəfərə metal verin, sizin pulunuzu o verir, hamısı gəlməsin, əhalanda çox adam gəlməsin. Biz də yığışdıq, verdik bayramı imanlarına. Mart ayında bu tərəfə Bakıstil bizim verdiyimiz metalın pulunu vermir. Səbəb kimdə göstərir? Səbəb hələ belə Allahdır, bugün səhər. İki dəfə də özüm telegrama vermişəm, şəxsən Rasim müəllimin özünü ki, qabil elə bizim verdiyimiz metalın pulunu verir. Nə deyib sizə? Hələdir verəcəm. Bugün səhər, mart ayından bəri bizə pul vermir. Ümumiyyətlə nə qədər ziyandır? Ziyanı, valla mən nə bilim ziyan deyəndir. Verdiyimiz metalın pulunu vermir. Mən nə deyim ziyan? Şəxsən sizə nə qədər deyib? Mənim 44 min alacağım var bir daha orada. Özüm də banka pul borcluyam. Yoldaşım da xəstə, oğlum da xəstə. Özümün ayağımı göstərsəm, deyərsən ki, bu nədir? Başqa hara var burası? Müraciət heç kəsə müraciət eləməmişik, sizə müraciət edirik. Siz də cənab prezidentə və yaxud da Mehriban xanıma çatdırın ki, hal qəzə belə qaç. Biz ondan nə istəyirik? Verdiyimiz metalın pulunu versin. Vermir. Sizin kimi nə qədər insana ziyan dəyir? Ziyanı bir hesabla da baba burada ki, hamısı var pulsun. Var rayondan gəlir, belə əksəriyyət. Hamısı var burada metal verənlər. Bak, bu yoldaşdır, odur, o birisidir. Səbəb kimi nə göstərir? Bax, siz görüşürsünüz, müraciət ünvanlayırsınız, nə deyirlər sizə? Səbəb elədir, verəcəm də bugün səhərdir, borclu qalmayız o. Nə vaxt təkin borclu qalasın? Telegrama vermişəm ona. Görüşmür, qabul eləmir, nə görüşəcəm mən onu? Muavinləri var, deyir, verəcək də darıxmıyor. Nə verəcəksən? 4 aydır sən mənim pulumu vermişsən. Burada çox işə idarələrdir, qaçqınlardır, əlillərdir, məcburi köçkünlərdir. Bax, bunu çəkə bilərsiniz, bax, mart ayından verilən pulu ala bilmirik. Bu qaçqın neynəsin? Martın ikisidir, bax. Üçüncü ay. Kağızı çək. Bax, kağızlar əlimizdə. Ala bilmirik. Bugün sahə verəcəyi vermək. Deyə verəcəyik. Yəni, yemək yemeyin, nəfəs almayın, verəcəyik. Bax, bu kağızlarımızdır. Mart, bax, verir. Sizə dəymişsiniz. Ala bilmirik. Buradadır da. Deyə. Şəhid ailəsi öz mayamızı, öz halal zəhmətimizi gətdik, verdik. Bura prezident bizə 11 min manat şəhid pulu vermişdi. Bax, bu da bankın sənəti, şəhidimizin şəkili. Onu da mənimsədilər, yedilər. Bir belə utanmamazlıq olmaz da, qardaş, ayıb deyək. Heç olmasa o prezidentin verdiyi pulu qaytarsın, versin özümüzə. Şəhid pulu da, and olsun Allah, mənim öz pulum deyil. Bax, şəhidin puludur, verməlidir bunun ailəsinə. Ma verdi ki, işləyirsən, hələ al əlində işlət, verərsən. Mən də aldım, dəmlər, verdim, gətdim, verdim, şəhidin də pulundan başlayıb. Bu bankı kağıdı, 11 min manat prezident verdiyi puldur. Yaxın vaxtlarda biz prezident aparatına məcburuq müraciət edirik. Mütləq orada nümayiş keçirmək, prezident aparatına, ancaq prezident aparatına. Bizim ümidimiz ancaq dövlət başçısına. Cəmaatın dövləti üstündə qaldırır, prezidentin üstündə qaldırır. Bax, bu cəmaat yığışıb miting eləmək istəyir, yol kəsmək istəyir. Bax, bunların maddi marağı nədir ki, prezidentə qarşı bu hərəkət edirlər. Bu böyük kampaniyadır. Bağışlayıb istəyirəm, bu biabırçı bir vəziyyəti yaranıbdır. Ölkənin başçısı bunu eşitməlidir, bunu bilməlidir. Mütləq biz çatmalıyıq. Ölkə başçısı bilsə, bunu yaxın qabağa alınır. Bax, yalnız biz gedirik çölə bayraqdan, ödümrə gedirik. Evdə uşaqlarımız var. Gedib gətirib, biz də verdik bu adama dəmirimizi, pulumuzu da ala bilmirik. Və biz nə ilə dolanaq? Yəni, biz də onunla dolanaq. Də iş yox, güc yox. Məcburuz ki, biz gətirək dəmiri verək, biz də dəmirimizi alaq. Gedirik, aynən, yəni pulumuzu ala bilmirik. Biz də məcburuz ki, pulumuzu bundan götürək. Vallahi, indi bunlar çarə qılsınlar, nəsir eləyək, gözləri bilsinlər. Yəni, aylarla küsələrin topladığınız dəmirlərin pulu. Elə yığırıq, gətirib veririk buna, yəni biz də ala bilmirik. Bu alsın ki, bu versin ki, biz də dolanaq da. 90 min manat borcum. Yəni yoldaşım da gəlirdi, yəni qoymadım. 100 dənə ailə mənim yanımda şöyle gəlir. Bunlar 4 nəfərdən vuranda 400 nəfər adam idi. Bu 400 nəfər ağzından özüm aynadır. 400 nəfər mənim yanımda. Böyük gündə 400 nəfər işini, insanı çörəklə təmin edirsin, işinə təmin edirsin. Bizə niyə bu pisliyə eləyirlər ki, cəmaatı niyə ayağa qaldırırlar bunlar? Gəlin,
Gələk biz buna gətirəcək, bura versin ki, bizə dolanır da. Bunda olmayan sonra biz nə verəməliyik? Gəlib oğurlu verəməliyik, təbii ki, pis yaxşı dolanır da, başımıza girəliyirik. Valla, ziyan deyəm, indi burda da dəmir gətir, biz metal gətiririk. Biz gedib yığıb gətiririk, bura yanıq. Oradan buradan yığıb gətiririk ki, başımıza girəliyək. Gətirin, yığılır, 7 ton, 8 ton metal pulum olsun, təsəlsən, bir dənə buna. Balaca bir dənə köyünə 11 ilə işləyir. Gedir zibillikdən yığır, kənddən ondan alır, bunları alır. Gəl sözü gidelim. Hər həftən elə 4 ay keçirdikdə, hər həftənin 2-ci günü, 5-ci günü zavod pul çıxış eləyəcək. Amma o pulda bizə xəbər yoxdur. 4 aydır, mart ayından mənim qara fəhləyəm. Kətdə, kəsəkdə, eldə olmada işləyirəm, aləmi dolandırmaqdan. Amma gəlirəm ki, dəmir verdiyim adamın yanına qardaş gözlə görəb, bu həftənin 5-ci günü gələcək, 2-ci günü gələcək. 4 ayda hələ bir şey yoxdur. Nə səviyyəyə çatmışıq ki, rayondan balanı körpən atıb gəlmişik bura. İstinin günündə. Vacibdir bu isə. Dolanmaq deyir, oğurluq eləmə, banditliyə eləmə, dolanmaq belə olur. Əziyyətlə dəmir yığıb gətirib vermişəm, 4 aydır mən pulumu alamıram. Nə ilə dolansın bizim uşaq? Ailə nə ilə dolansın? Çıxış yolu budur, zavod pul versin ki, biz də pulumuzu alaq. Son olaraq onu da qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.